Avropa İttifaqı liderləri Ukrayna, Çin və miqrasiya ilə bağlı məsələləri müzakirə etmək üçün Brüsseldə görüşür. Mətbuatın yazdığına əsasən, Avropa İttifaqı Şurasının 2 günlük iclasında Ukraynaya hərbi dəstək, Rusiyanın dondurulmuş aktivlərinin müsadirəsi, Çinin yaratdığı iqtisadi təhlükələr və Serbiya-Kosova gərginliyi müzakirə olunacaq. Euronews-un məlumatına əsasən, əsasən miqrasiya və müzakirələrdə, xüsusən də yeni sığınacaq axtaranların gəlməsini dayandırmaq üçün qon bu ölkələrlə əməkdaşlıq kontekstində əsas mövzu olacaq. Avropa İttifaqı liderləri Kiyevə uzunmüddətli maliyyə dəstəyi göstərmək üçün 50 milyard avroluq yeni təklifi Macaristan tərəfindən hələ də bloklanan 500 milyon avroluq hərbi yardım paketini genişlənmə üzrə irəliləyişləri və Ukrayna üçün uzunmüddətli təhlükəsizlik zəmanətləri imkanlarını müzakirə edəcəklər. Adının açıqlanmasını istəməyən diplomatlar deyirlər ki, aktivlərin yatırılması və Mənfəətin Ukraynaya yönəldilməsi layihəsini irəli aparmaq üçün masa ətrafında siyasi iradə var. Nazirlər kabinetinin üzvləri Gürcüstanda sanksiyaların tətbiqi ilə məşğul olan Avropa İttifaqı, Böyük Britaniya və ABŞ-ın xüsusi nümayəndələrinin 2 günlük səfərinə əks-səda verir. Hökumətin nümayəndələrinin qiymətləndirilməsinə və səfərin nəticələrinə görə Gürcüstanın tətbiq etdiyi sanksiyaları çox dəqiqliklə yerinə yetirdiyi, onların pozulması və ya yayınma ilə bağlı səsləndirilən bəyanatların pro-politik spekulyasiya olduğu bir daha təsdiqləndi. Rusiyaya qarşı tətbiq edilən sanksiyalardan yayınma ehtimalı hələ də müxalifət üçün siyasi ittihamlar mövzusudur. Hakimiyyətin əleyhdalarının fikrincə hakim güvə sanksiyalardan yan keçməyə kömək edir. Gürcü arzusunda müxalifətin açıqlamaları spekulyasiya kimi qiymətləndirilir. Hakimiyyət komandasının rəhbərləri deyirlər ki, hələ monitorin qrupunun işinin yekunlaşmasına qədər onların rəqibləri yanlış məlumatlar yayırdılar. Siyasi spektr Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibinin bəyanatına reaksiya verir. Mariya Zaharova Qafqaz yarısından keçən Rusiya-Ermənistan dəmir yolunun tikintisindən danışıb. Onun sözlərinə görə, Rusiya dəmir yolunun inkişafı üçün səylərinə əsir gəməyəcək və məsələ müvafiq yüksək vəzifəli şəxslərin iştiraki ilə müzakirə olunacaq. Gürcistanın hakim partiyası məsələnin müzakirə olunmadığını və dəmir yolunun bərpası ilə bağlı danışıqların aparılmadığını açıqlayıb, müxalifət üçün Rusiyanın xarici işlər nazirliyinin mətbuat katibinin bəyanatı Gürcistan hökumətinin Kremlinlə əlaqələrinin daha bir sübutudur. Gürcüstanın baş naziri APM Terminals şirkətinin baş direktoru Kis Svensen ilə görüşüb, hökumət administrasiyasında keçirilən görüşdə Gürcüstan hökuməti ilə APM Terminals arasında əməkdaşlığa diqqət yetirilib. Söhbət zamanı Gürcüstanda ölkənin nəqliyyat potensialının artırılmasına töhfə verəcək liman və lojistika infrastrukturunun inkişaf prospektivlərinə toxunub. İraqli Gharibashvili limanların açıqlığının və təhlükəsizliyinin vacibliyini bu istiqamətdə APM Terminals larının rolunun susi ilə vacib olduğunu vurğulayıb. Görüşdə APM Terminal Spot şirkətinin icraçı direktoru Xulyan Fernandes və Gürcüstanın baş nazirinin müavini iqtisadiyyat naziri Levan Davitashvili də iştirak ediblər. Strazburg məhkəməsi Mikhel Sakaşvilinin 2017-ci ildə Ukrayna vətəndaşlığından məhrum edilməsi ilə bağlı iddiasını qəbul edilməsi hesab edib. İddia ərizəsində Gürcüstanın keçmiş prezidenti Ukrayna vətəndaşlığından məhrum edilməsi və ölkədən çıxarılması ilə əlaqədar hüquqlarının pozulmasının tanınmasını istəyib. Avropa İnsan Hüquqları Məhkəməsi yekdilliklə Sakaşvili Ukraynaya qarşı işi üzrə qərarda bəyanatı qəbul edilməz elan edib. Qərar qətidir. Məhkəmənin yaydığı məlumatlar deyilir. Söhbət 2015-ci ildə Ukraynada vətəndaşlıq alan və Ukrayna siyasətində fəal iştirak edən Saqaşvilinin bəyanatından gədirdi. Saqaşvili 2017-ci ildə Ukrayna vətəndaşlığından məhrum edilərkən müxtəlif hüquqların pozulduğunu iddia edib. 2018-ci ildə isə barəsində cinayət işi başlanarkən həbs edilərək Ukraynadan çıxarılıb. İddiaların birindən başqa hamısında məhkəmə müəyyən edib ki, Sakaşvili onun üçün mövcud olan bütün daxili hüquqi müdafiə vasitələrindən istifadə etməyib və 13-cü maddə üzrə qalan iddialar açıq-aşkar əsaslısızdır. Məhkəmə qeyd edib ki, 2019-cu ilin may ayından sonra Sakaşvili Ukrayna vətəndaşlığını bərpa etdikdən və siyasi fəaliyyətini bərpa edenden sonra Ukrayna'da şikayet etmeye hiç neye mani olmayıp Vake Park fəcəsi ilə bağlı ayrılan iş üzrə müttəhəmlərdən birinin Tbilisi Meyyasının ətraf mühitün mühafizəsi xidmətinin keçmiş rəhbəri olduğu bilinib. Elms fəvarələrinin layihələndirilməsi şirkətinin baş memarı Shalva Kuridze-nin ifadəsi alını. Prokurorun dediyi kimi, şahid layihədə dəyişikliklərin şirkətin saxta möhür və imzaları ilə onlardan yan keçməklə edildiyini təsdiqləyib. Giga Gigaşvilinin vəkili ittiham tərəfinin mövqeyi ilə razılaşmır. Qaxa Tretelinın dediyinə əsasən Kuridze əvvəlcə istintaqa layihəyə dəyişiklik etmək prosesində olduğunu təsdiqləyib. Sonra məhkəmədə bunu təqzip edib. Vəkinin sözlərinə əsasən layihədə heç bir saxtakarlıq olmayıb. Vakipark fəcizəsi ilə bağlı ayrılan iş üzrə Qigaşvili dən başqa ekspert və 3 hüquqi şəxs ittiham olunur. Qigaşvili rəsmi layigelikdə layihədəki dəyişiklikləri ekspertizə keçirmədən qəbul etməkdə ittiham olunur. Milli Vərəm və Ağciyər Xəstəlikləri Mərkəzində Vərəmin müalicəsinin yeni metodologiyasının təqdimatı keçirilib. Metodologiya xəstəyə yönəlmiş terapiya və immunitetin gücləndirilməsini əhatə edir. 3 günlük beynəlxalq konfrans çərçivəsində tədqiqatın təqdimatı keçirilib. Elmi konsensiusiyumun nümayəndələri həmçinin Vərəm və Ağciyər Xəstəlikləri Mərkəzində olub. Burada Vərəm proqramının gedişi və mərkəzin elmi tədqiqat fəaliyyətləri ilə tanış olublar. 3 gün davam edən beynəlxalq konfransda 11 müxtəlif ölkənin nümayəndəsi iştirak edip Gürcüstanın 20 yaşa dək rəqbi komandası Argentina yığmasından bir gün əvvəl Dünya kubokunda qrup mərhələsinin ikinci oyununu keçirəcək. Komandamız çempionatın ilk turunda ev sahibi Cənubi Afrikaya 23-33 hesabı ilə udub. Rəqbi World jurnalı, Rəqbi İttifaqı və Tbilisi menyasının təşkilatçılığı ilə Gürcüstanlı azərkeşlər saat 17.30-dan etibarən Orbeli meydanında toplaşaraq oyunu böyük ekranda izləyəcək və gənc idmançıları alqışlayacaqlar. Avropa lərinə yollanan Gürcüstanın 7 nəfərdən ibarət komandası da Orbeliani meydanına gələcək. İstəllən boşda keçiriləcək Gürcüstan-Argentina maçı saat 18.30-da başlayacaq. 1-ci kanal görüşün canlı televiziyə reportajını təqdim edəcək. Gürcistanın Regional İnkişaf və İnfrastruktur Nazirliyinin Bələdiyyələrin İnkişafı Fondu şəhərlərin və kurortların inkişafı üçün yeni dövlət proqramının icrasına başlayır. Yuxarıda qeyd olunan proqramla əlaqədar bu gün fond açıq qapı günü keçirib. Yeni proqram Gürcistanın baş nazirinin təşəbbüsü ilə həyata keçirilir. Proqram 5 il müddətinə nəzərdə tutulub və birinci mərhələdə 10 bələdiyyə seçilib. Proqramda şəhərlərdə və kurortlarda həm tikinti, həm də memarlıq, abadılıq Abadılıq endən qurma işləri daxildir. Kurort və şəhərin inkişafı proqramının ümumi təxmini dəyəri 1 milyard lari ni təşkil edir. Bundan başqa 2023-cü il üçün 200 milyon lari ayrılıb. Tikinti işlərinə bu il sentyabrında başlanılması nəzərdə tutulur.